Avtomobillərin toqquşmadan qaçmağa çalışdığı və ya yollarda sürüşmələr nəticəsində baş verən hadisələrin ağır nəticələri olur. Avtobanlarda, magistrallarda dəmir və beton maneələrə çırpılan avtomobillərin paramparça olduğu ağır qəzaların dəfələrlə şahidi olmuşuq. Bu problemlərdən narahat olan Cənubi Koreyadan olan bir qurumun işçiləri iki metal maneə arasındakı elastik material ilə örtülmüş plastikdən hazırlanan fırlanan rulonlarla yeni bir növ yol kənarı maneələri hazırlayıblar. Bu fırlanan rulonlu maneələr günün istənilən vaxtında aydın görünür, hətta onunla toqquşmada da rulonlar avtomobilin aşmasına imkan vermir. Maşın adətən rulonların üstündən sürüşür və buna görə də zərər minimuma enir. Artıq bəzi ölkələr öz yollarında bu təcrübədən istifadə edərək effektiv nəticələr əldə ediblər. Biz də ölkə yollarında baş verən qəzalarda dəyən ziyanın minimuma enməsi üçün bu rulonlu maneələrdən istifadə ediləcəyini ümid edirik.